İxrac qabiliyyətli məhsulların xarici bazarlara çıxarılması istiqamətində Prezident İlham Əliyevin 11 yanvar tarixli fərmanı sahibkarların gələcək fəaliyyətinə böyük təkan verəcək. Dövlət başçısının fərmanını şərh edən ekspert Afina Babayevanın sözlərinə görə sözü gedən fərman ixrac qabiliyyətli xüsusilə kənd təsərrüfatı məhsullarının dünya bazarına çıxarılması baxımından mühüm əhəmiyyət daşıyır. Fərmanın ən mühüm məqamlarından biri beynəlxalq sertifikatının alınmasını təmin etməkdir. Bu məqsədlə xarici bazara çıxarılan məhsullara beynəlxalq sertifikatının alınması üçün dövlət tərəfindən 60.000 manatdan çox olmamaq şərti ilə maddi dəstək göstəriləcək. 30.000 idi 2 il bundan qabaq. İndi 60.000-ə qaldırdı hökumət. Və hökumətimiz də çalışır ki, bu stimullaşdırma dəstək şəraitini elə yaratsın ki, sahibkərə kömək olsun. Kifayət qədər bir summadır və sertifikatın alınması mexanizmi də elə də çətin deyil. Xüsusən nəzərə alınsa ki, dövlət bu xarici layihələrin, xarici ticarətin, marketing işlərinin və xaricdə bizim vahid stenddə məhsullarımızın sərgilənməsinə xərcləri də öz boynuna götürür. Bu, böyük bir dəstəkdir və müəyyən bir canlanma gözlənilir. Özünə yaxın bir vaxtda. Xarici bazar anlamı indiki durumda endi bölgələrini və yaxın qonşu dövlətləri nəzərdə tutmur. Hazırki vəziyyətdə bu ölkələrdə istehsal edilən məhsulların istər keyfiyyəti, istər qablaşdırılması və digər vacib faktorlar Azərbaycandan elə də fərqlənmir. Fərman Avropa bazarları üçün hədəf götürülüb. Nəticə itibarilə də sahibkarların da üzərinə böyük məsuliyyət düşür. Birinci növbədə bu tələb yönəlilir məhsulun keyfiyyətinin qaldırılması. Dünya standartlarına cavab verən xarici bazara hər məhsulu çıxarda bilmərik. Bizim ənənəvi bazarlarda da, yəni Rusiya, Gürcüstan və s. o tələblər təxmin elə bizim tələblər səviyyəsində idi, amma beynəlxalq səviyyəyə çıxmaq üçün daha keyfiyyətli, daha çeşidli məhsullar olmalıdır. Ona görə hesab edirəm ki, bu fərman onu da stimullaşdıracaq ki, sahibkarın marağı olsun, istehsal elədiyi məhsulu dünya standartlarına uyğun eləsin. Onun, türklər demiş, ambalajı, yəni upakovkası, o da müəyyən bir tələblərə cavab versin, eləcə də keyfiyyəti və davamiyyəti, davamlılığı. Bu bir-iki söhbət olabilsin ki, bir məhsə 5 yıl məhsul istehsal edir və 5-in də beynəlxalq bazara çıxıb sertifikat alınmasına hələlik bu fərman onun birinə icazə verir. Artıq onun özünün marağı olacaq ki, o xərci qoysun, çünki oradan gələn gəlirlər ölkə daxilində və yaxud ənənəvi bazarlarda satışdan daha üstün gəlir əldə edirlər. Sözü gedən məbləğin hər sahibkərə verilməyəcəyini indən söylə bilərik. Müsabiqə yolu ilə seçiləcək məhsullar Made in Azərbaycan brendi ilə təmin ediləcək və 60.000 manatdan artıq olmamaq şərti ilə məbləğ ayrılacaq. İqtisadi ekspertlər tərəfindən yeni fərman ölkəyə yeni valyutanın cəlb olunması istiqamətində unikal addım hesab olunur. Qeyd edək ki, hazırda Nazirlər Kabinetində fərmanın icrası ilə bağlı son hazırlıq işləri aparılır. Cabir Məmmədov, İlham Məmməzadə, Səs TV.